uşaqlar, bugün 2-ci sinif Azərbaycan dilindən səhifə 178-dəki bayatlar mövzusuna baxacağıq. Mövzumuza keçid etmədən öncə hazırlıqlarımız haqqında qısa məlumat verək. Fərdi və qrup şəklində hazırlıqlarımız mövcuddur. Əlaqə nömrəmiz 055-567-5595. Instagram hesabımız ibtidai altdan 2 xət, sinif altdan 2 xət, hazırlıq altdan 2 xət. Instagram hesabımızı da izləməyi unutmayın. Uşaqlar, deməli, yada saxlanı gəlin oxuyaq. Deyir, bayatı 4 misradan ibarət şeirdir. Birinci, deməli, ikinci və dördüncü misraları qafiyələnir. Bayatlar çox vaxt əzizinəm və ya mən aşıq sözləri ilə başlanır. Əzizinəm din barı, danış barı, din barı. İqidə tab gətirməz, yağı tikən min barı. Uşaqlar, görürük ki, din barı. Birinci sətirdə, ikinci sətirdə din barı və axırıncı sətirdə min barı sözləri həm qafiyə oldu. Uşaqlar, keçək çalışma birə, deyir, uyğunluğu müəyyən et. Yağı olacaq nə? Düşmən, düşmən. Aha, ikinci barı olacaq hasar, hasar. Üçüncü tab gətirmək, dözmək. Dözmək, dözmək. Dördüncüdə isə iqid, qəhrəman. Aha, qəhrəman. Aha, uşaqlar, ikinci çalışmamızda deyir ki, bayatıda ifadə olunan əsas fikir nədən ibarətdir? İnsan gərək həmişə danışıb gülsün, düşmən gələndə barının üstünə çıxmaq lazımdır. İqidlərimiz düşmənin müqavimətini qıracaqlar. Bəli, deyir, iqidə tab gətirməz. Yəni, iqidə təsir eləməz düşmənin tikdiyi sərhədlər, barılar, hasarlar. Yəni, qəhrəman iqidlərimiz mütləq qalib gələcəklər. Ona görə də çalışma ki, de cavab C variantı olacaq uşaqlar. Baxır uşaqlar çalışma 3-ə. Deyir ki, bayatıdakı barı sözü hansı misrada hasar, hansılarda heç olmasa mənasında işlənim. Əzizinəm din barı. Əzizinəm, din barı, yəni danış. Heç olmasa danış mənasında. Birincidə heç olmasa. Aha. Danış barı, din barı. Yenə də ikincidə də heç olmasa mənasındadır. Deyir ki, axırıncıda, iqidə tab gətirməz, yağı tikən min barı, dördüncüdə isə hasar mənasında olur. Yəni, birlə ikidə heç olmasa mənasında, dördüncüdə isə hasar mənasında işlənmiş olur. Baxırıq, uşaqlar çalışma dördə. Deyir, hansı sözün mənalarından biri hərəkət, digəri ad bildirir. Uşaqlar, eyni cür yazılıb, eyni cür tələffüz olunub, lakin müxtəlif məna bildirən sözlər var. Bunlara nə deyirik biz? Amonimlər deyirik. Bəli, uşaqlar. Yəni, eyni cür yazılır, amma müxtəlif cümlədə işlənməsinə görə müxtəlif mənaya malik olur. A variantında verilib uşaqlar min sözü. Min həm mən avtobusa mindim. Burada olacaq uşaqlar hərəkət bildirən söz, yəni feil. Sonra ikinci variantında işlədək. Atam mənə min ədəd qızıl gül aldı. Burada da uşaqlar olacaq min sözü say. Amma bu bizə deyir ki, belə hərəkət digər ad bildirsin. Deməli, A variantı ola bilməz. A variantının üstünə xətt çəkdik. C variantında deyir, barı sözü. Barı uşaqlar, deməli, yuxarıda biz dedik, axı, biri hasar mənası bildirir, biri heç olmasa mənası bildirir. Bu da olmayacaq ona görə. Uşaqlar, B variantında isə dinmək, danışmaq mənasını, bir din görün, bir danış görün. Aha, bu olacaq uşaqlar, hərəkət bildirən söz. Bir də ki, uşaqlar, müxtəlif dinlər, məsələn, İslam dini, Xristiyan dini, bu şəkildə deyin uşaqlar. Bu şəkildə də olanda olacaq isim. Ona görə deməli cavabımız 4-cü çalışmamızda B variantı olacaq uşaqlar. Bugünkü dərsimizdən bu qədər, tapşırıqlarımızdan bu qədər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və videomuzu öz sinif yoldaşlarınızla, dostlarınızla paylaşmağı unutmayın. Növbəti dərslərimizdə görüşənə qədər. Hələlik uşaqlar!